Hər vaxtınız xeyir olsun, əziz şagirdlər. Ümidvaram ki, yaxşısınız və buraxılış imtahanları artıq yaxınlaşır. Biz də bu məqsədlə ümumi sınaqların çəkilişinə davam edirik. Sınaq 69-dayıq. Deməli, bizim əlimizdə 4x - 9y = 28 ifadəsi, bir də kök altında 2x - 1.5y = 1 şəklində ifadə var. İlk öncə düşünürəm ki, mən birinci ifadəni necə vuruqlara ayıra bilərəm. Bunu 2 kök altında x - 3 kök altında y bir də 2 iki kök x + 3 kök y şəklində yaza bilərəm. Bərabərdir 28-ə. İndi diqqətlə fikir verirsizsə, ikinci ifadədə kəsrli bir ifadə var və mən istəyirəm ki, hər tərəfi 2-yə vuram, birbaşa kəsrdən azad edəm. O zaman hər tərəfi 2-yə vursam, 2 kök altında x - 3y = 2 almış olaram. Və bu 2 sistem bizə kömək edəcək. Necəmi? Baxın, burada fərqin hazır qiyməti var, 2-dir. Hasilin 28 olması üçün cəmin də hazır qiyməti gərək 14 olsun. Yəni 2 * 14-dən cavab 28. Baxın, fərqin qiymətini burdan götürdüm. Hansı ki, burada çevirmə aparmışdıq. Gətirib hasildə yerinə yazdım. Və o zaman belə çıxır ki, 2 kök altında x - 3 kök altında y 2dirsə, 2 kök x + 3 kök y də bərabərdir 14-dür. Bax, buradan aldığımız nəticəni yazım yerinə. Tərəf-tərəfə toplasam əgər y-lər gedəcək. Qalacaqdır 4 kök altında x = 16-ya. Hər tərəfi 4-ə bölsəm kök altında x = 4. Kvadrata yüksəltsem sən demə x 16 imiş. O zaman gətir bu ifadələrin birində, elə birinci də, x-in əvəzinə 16 yazıb y-ni tapmağa çalışacağam. Olacaqdı 2 kök altında 16 - 3 kök altında y = 2. 16-dan 4 çıxacaq. 2-4-dən 8. - kök 3 kök y = 2. 3 kök y əgər 6-ya bərabərdirsə, həyə tərəfi 3-ə bölsəm 2-yə bərabər olsa, kvadratata yüksəltsəm 4-ə bərabər olar. Deməli dostlar, bizdən x və y-nin cəmini soruşur. O zaman doğru cavabımız olacaqdı bir də D variantı. 2-ci tapşırıqda söhbət bir silindrdən gedir. Dəyilənə görə bir silindir varmış və bir də onun oxkəsi varmış. Gəlin ilk öncə biz silindri təsvir etməyə çalışaq. Bu olsun bizim silindrimiz. Daha sonra bir də dəyilənə görə bu silindrin bu şəkildə də fərqli rəngləndirəm alt vəstə oturacağı. Aha. Demə, səlgəsliyə görə üzrlü sayın. Ox kəsinin diaqonalı var. Gəlin diaqonalını da çəkək bu şəkildə. Diaqonalı 8 kök altında 2-dir. Özü də kvadratdır. Aha. Diaqonalı 8 kök altında 2 olan kvadratın tərəfləri 8 8 olardı. O zaman biz gözəl bilirik ki silindrin əgər oturacağı bütövlükdə baxın bu silindrin oturacağının diametridir. Diametri 8dirsə, deməli oturacağın radiusu, yəni yarısı 4-ə bərabər olubdur. Digər tərəfdən silindrin hündürlüyinə diqqət eləsəz, h = 8 verilibdir. Silindrin həcm düsturu V = πr²h-dan istifadə etsək. π vur 4-ün kvadratı vur 8. Bu da 16 vur 8 olacaq. Doğru cavab 128π eləyəcək. Yəni doğru cavab C variantı olacaq. 3-cü tapşırıq. Poladın yaşı Mübarizin yaşından 13 dəfə çoxdur. Deməli, bizim bir dənə Polad, bir də Mübariz adında iştirakçımız var. Daha sonra Poladın yaşı mübarizin yaşından 13 dəfə çoxdusa mən mübarizin yaşına x deyəcəm. Poladın yaşına 13x deyəcəm. Daha sonra əgər mübariz 3 il əvvəl, Polad 3 il sonra anadan olsaydı, baxın, çox xahiş edirəm uşaqlar. Burada bir balaca diqqətli olaq. Əgər mübariz 3 il əvvəl olsaydı, bura -3 yazmayın. +3 yazın çünki yaşı 3 il daha çox olacaqdı. Ona görə təsəvvür edin indi 10 yaşı var, amma 3 il tez olsaydı 13 yaşı olacaqdı. Ona görə 3 il əvvəl olsaydı söhbətdən görə bura biz x + 3 yazdım. Ancaq Polad 3 il sonra olsaydı. Polad 3 il gecə olsaydı, deməli yaşı -3 olacaqdı. Yəni təsəvvür edin Poladın indi 10 yaşı var, amma 3 il gecə olsaydı 7 yaşı olacaqdı. Ona görə burada -3 yazsaq Dil belə olsaydı poladın yaşı, yəni poladın hal-hazırda verdiyimiz bax bu yaşı mübarizinin yaşından, yəni x+3-dən 6 dəfə çox olardı. Mötərziyə alıb daha sonra 6-ya hasilini tapıram. Və bu şəkildə 13x-3 = 6x topla 18 olacaq. X-ləri bir yana yığsaq, ədədləri digər yana yığsaq, 7x = 21-dən x = 3 tapmış olaram. Poladın indiki yaşı 13x idi çünki -3-ü bir soradan əlavə etmişdik 3-ləvə söhbətinə görə. Poladın yaşı 13x idi və biz də x-i 3 tapmışıq. O zaman 13 vurax 3-dən doğru cavab 39. Yəni B variantı gələcək. 4 nömrəli tapşırığa baxmaq istəyirəm. Düzbucaqlının eni 6, uzunluğu 15-dir. Perimetri soruşulur. Deməli, düzbucaqlının perimetr düsturu 2a + b. Yəni eni və uzunluğunun cəminin 2 misli. 19 vuraq 2-dən doğru cavab 38 olacaq, yəni A variantı. 5 nömrəli tapşırığa baxmaq istəyirəm. Deməli, y bərabərdir kök 6 - sinus x funksiyasının qiymətlər çoxluğuna. Baxın dostlar, burada diqqətli olaq. Biz gözəl bilirik ki, sinusun qiymətlər çoxluğu -1 və müsbət 1-dir. Onda belə çıxır ki, biz kök 6 ifadədə sinusun əvəzinə bir dəfə -1 yazacağıq. O zaman 4 edəcək, çünki 2 - 1 müsbət deməli. 4-dən də köklən 2 çıxacaq. Ancaq ikinci halı da dəyərləndirsək, axı sinusun digər qiymət edə müsbət 1-dir. O zaman 1 yazmalı olacağıq. Və burdan da kök 2, yəni irrasional cavab gələcək. Baxın, təkrarlayıram dostlar. Mən sinusun qiymətlər oblastını bir dəfə sinusun əvəzlə mənfi 1 olaraq, bir dəfə müsbət 1 olaraq yazdım. Və hər iki halda cavablar, fərqli cavablar oldu. İndi bizə deyir ki, ən böyük ədədlə, yəni 2-nə, ən kiçik ədədin, yəni kök altında 2-nin 7.2 minin cəmlədi artıq kəsr hissəsini tapın. İndi uşaqlar, biz demişdik ki, ədədin kəsr hissəsini tapanda ədədin özündən tamını çıxırıq. Gəlin bütövlükdə bu ədədin tam hissəsini tapaq. 2 tam zətn burada var. Kök altında 2-dən də 1 tam nəsə tutalım, 1.2, 1.3 hər nə isə 1 tam çıxacaq. Onda belə çıxır ki, ümummilikdə bu ədədin tam hissəsi 3-dür əcrləyirəm. Baxın 4.5-in tam hissəsini tapanda nəyin edirdik? Kəsr hissəsini tapanda. Tamını çıxırdıq, dedik 4.5. Eyni qayda ilə bütöv bu ədədin 2 tamı burdadır, 1 tamı burdadır. Yəni bütövlükdə tam hissəsi 3-dür. Və biz də ədədin özündən tam hissəsini çıxsaq, o zaman 2 - 3-dən qalar kök 2 - 1. Doğru cavabımız olacaqdır E variantı, 5-də. Davam edərək 6 nömrəli tapşırığına. Deməli düzbucaqlı trapesiyanın oturacaqları 8 və 12-dir. Gəlin ilk öncə bir düzbucaqlı trapesiya çəkək. Daha sonra trapesiyanın oturacaqlarını çəkək. Bu şəkildə. Aha. Deməli trapesiyanın oturacaqları 8 və 12-dir. Düzbucaqlı olduğunu da qeyd eləyək. Trapeseyanın böyük diaqonalı, böyük diaqonal deyəndə artıq bunu çəkirəm. Bu şəkildə. Aha. Trapeseyanın böyük diaqonalı oturacaqla 30 dərəcəli bucağa gətirir. Yəni bura 30 dərəcədir. Olsun. İndi dostlar, nəyi bilirəm? Mənə deyir ki, trapeseyanın oturacaqları 8 və 12-dir. Böyük diaqonal oturacaqla 30 dərəcəli bucağa gətirir. Bu düzbucaqlı üçbucağa diqqət eləsəniz. Bura əgər 30 dərəcədirsə, deməli qarşısı 60 dərəcədir və 30-60 münasibətindən dolayı bura bir h desəm, düzbucaqlı üçbucaqda biz demişdik ki, 30-un qarşısındakının kök 3 misli, 60-ın qarşısındakı 12-ni verir. Deməli h bərabərdir 4 kök altında 3-dür. O zaman rahatlıqla h-ı silib, əvəzinə 4 kök altında 3 yazıram. Daha sonra bizdən böyük yan tərəfi, yəni hal-hazırda göstərdiyimiz x-i soruşur. Bunun üçün nə edəcəm? Bunun üçün təpədən bir dənə h endirərəm bu şəkildə. Daha sonra bax bu düzbucaqlı üçbucağa fokuslanaram. Hətta həmin düzbucaqlı üçbucağı kənara qoyuram. Baxın burdancaq edəcəm. Veylənə görə bura 4 kök altında 3-dür. Köçürdürəm bura. Bura x-dir. İndi diqqətli olaq. Bura 8dirsə əgər, bura bütövlükdə 12dirsə, 8-ini bura versə bu hissəyə 4 pay qalmış olacaq. Onda belə çıxır ki, bu da 4dür və biz bu düzbucaqlı üçbucağın hipotenuzunu tapmalıyıq. 30 60-dan da gedə bilərsiz. Yəni bura 60dur, bura 30dur 4√3-ə görə. Ya da onu əgər başa düşmürsünüzsə, o zaman bir başa katetlərin kvadratlar cəmi bərabər hipotenuzdan. Yəni 4√3-ün kvadratı topla 4-ün kvadratından da cavabı yenə də 8 tapmış olacaqsınız. Təkrarlayıram söhbət bax bu düzbucaqlı üçbucaqdan gedirdi. Hansı ki biz bu 4√3-ü bura paralel köçürmüşdük 4√3 olaraq. Burada da bir 4-ümüz vardı və biz artıq bura burada tətbiq edib x-i tapmış olduq. Və keçid almasiyəm 7 nömrəli tapşırığa. Gəlin baxaq. Deməli bizə nə deyir? A, kubun açılışı verilmişdir, kubun yan səthinin sahəsi. Mən nə edirəm? Mən bax burdan kubu tamamlayıram bu şəkildə. Səliqəsizliyə görə üzrlü sayın. Və bu şəkildə tamamlayıram. Bunun hər birinə bir a deyərəm. Çünki kubdur, bərabərdir. a a şəklində. O İndi baxın, bu düzbucaqlı üçbucaqdan AB diaqonalını tapmaq üçün bu katetin kvadratı, bu katetin kvadratı, yəni 3a kvadratı topla. Bax, burada gördüyünüz 2a-nın kvadratı bərabərdir diaqonalın kvadratına. Yəni 4 kök altında 13-ün kvadratına. İndi nə edəcəm? 13a kvadratı bərabərdir 16 * köksüz 13-ə yüksəltdim. Hər tərəfdən 13lər getsə, deməli a 4-ə bərabərmiş. Kubun yan səhhinin sahə düsturu necə idi? Uşaqlar, biz demişdik ki, 4a kvadratıdır. Çünki hər üz bir kvadratdır və kubun, yəni otağın 4 dənə yan üzü var. O zaman 4a kvadratından 4 vuraq. a-nın əvəzinə də 4 tapmışam. Bu da eliyəcəkdi 64. Doğru cavab olacaq C variantı 7-dən. 8 nömrəli tapşırığa baxmaq istəyirəm. Aha. Yenə maraqlı bir tapşırıqdır. Qeyilənə görə bir dənə müstəvi var. Fərz edək ki, bu bizim müstəvimizdir. Müstəvinin xaricinə də bir dənə A nöqtəsi var və bu nöqtədən müstəviyə ilə, baxın, A nöqtəsindən müstəviyə ilə 30 dərəcəlik, 45 dərəcəlik, bir də 70 dərəcəli bucaq əmələ gətirən maillər çəkilib. O zaman mən bunu bu şəkildə endirirəm. Baxın dostlar, bu bizim müstəvimiz oldu. Bu bizim A nöqtəmiz oldu. Daha sonra 30 dərəcəni əmələ gətirən ən kiçik bucaq. Baxın, görürsünüzmü? Mail böyüdükcə, yəni məsafə uzaqlaşdıqca bucaq kiçilir. Daha sonra 45 dərəcə, ən böyüyünə. Yəni ən yaxınna isə 70 dərəcə deyaram. Bura bir dənə AB, baxın uyğun olaraq. AC və AD deyirəm. Diqqət eləyirsinizsə, burada ən böyük mail AB mailidir və AB mailinə AD deyib. Deməli, ən böyüyü A-da. Daha sonra ortancıl olan bax bu AC mailidir. AC-yə də B deyilibdi. Deməli, burada bir B var. Ən kiçiyi AD mailidir və AD-ni də C ilə işarə edib, yəni burada C-dir. Diqqət eləyirsinizsə, A 2-nin ən böyüyüdür, B ortancılı, C də ən kiçidir. Hə, deyə bilərsiniz ki, müəllim axı bizdən proyeksiyanı istəyir böyük mailin proyeksiyası da bö böyükdür. Baxın, ən böyük mail budusa, deməli ən böyük kölgə də bunun kölgəsidir. Bunu demək istirir əslində. O zaman CBA-dan dolayı birbaşa cavabımız olacaqdır. CBA harda var? B variantında. Keçid almasızam növbəti 9 nömrəli tapşırığa. Gəlin baxaq görək 9-da nə var. Bu şəkildə bir ifadə verilibdi. Olsun. 2 sinusun kvadratı 15 dərəcə, 1 + tangensin kvadratı 15 dərəcə. Nə yəraram? Hazır düsturu əzbərləmədiyimə görə mən də sizin kimi təmbeləm. 1 + tangensin əvəzinə sin kvadratı 15 bölək kos kvadratı 15 yazaram və məxrəci qarşıdakı ədədə vurub ortaq məxrəc etsəm. Surətdəki ifadə ilə hələ ki heç bir işim yoxdur. Məxrəcdə cos kvadratı 15 topla sin kvadratı 11 bölək bir də məxrəcdə cos kvadratı 11 almış oluram. Baxın, bu ifadə surətə vurular. Onlar 2 sin kvadratı 15 cos kvadratı 11 bölək məxrəcdə bir də bunların cəmi var və Əsas trigonometrik eyniliyə görə nəyi bilirdik? cos kvadratı 15 topla sin kvadratı 15 1 deməyi idi. Məhz də ki bunu isə artıq yuxarıdakı ifadəyə vurduq. Yəni hasilini tapdıq. Yaxşı. Burada birisilsəm də olar çünki birə bölmək bir şeyi dəyişmir onsuz da. Gəlin baxaq görək. Axı bu ifadə bizə nəyi xatırladır? Hə. Əslində bu sinüs 2 alfa açılışıdır. Amma kvadrat olduğuna görə burada 4 olmalı idi. Yəni biz bunu 4 sin kvadratı 15 cos kvadratı 15 bölək 2 kimi yaza bilərik. Surəti və məxrəci 2-yə vurduq daha sonra. Bu ifadə sinus 2 alfa-dan dolayı sinus 2 vurax 15 dərəcə, belə bir də məxrəzdəki 2-dir. Bu da sinus 30 dərəcə olar. Sinus 30-da 1/2 alır. E, bir dənə də 2 məxrəzdə var. O zaman doğru cavab 1/4, yəni C variantı olacaq. Və keçid almaq istəyirəm növbəti 1/2, aha, kvadrat olduğuna görə 1/2-nin kvadratı. Baxın, burada kvadrat var. Üzürlü sayın, sinin kvadratıdır. O zaman 1/2-nin kvadratı bölə 2. Yəni 1/4 bölə 2. Doğru cavab 1/8 olacaq. Yəni bizim cavabımız olacaqdır 9-da E variantı. Kvadratı unutmayaq uşaqlar. 10-cu sual. Məxrəci 240 olan neçə sonlu? düzgün kəsr var. Yaxşı. Sonlu, onluq və düzgün kəsr. Bunun çox qısa bir praktik qaydasını demişdim. Vuruqlara ayırırsınız, sadəcə onun bölənlərini götürürsüz. Yəni 240-ı böldüm 2-yə 120, böldüm 2-yə 60. Bu şəkildə vuruqlara ayırıram. Daha sonra isə mənə onluq kəsr dediyinə görə onun tərkib hissələrini, yəni bütün 2 və 5-ləri seçirəm tərkibində 2 üzəri 4 var. Baxın 2-dən 4 dənədir. 5 üzəri 1 var. Sadəcə onun tərkib hissələrini, yəni üçü götürməyəcəm artıq. Çünki onun vuruqlarının içərisində 3 yoxdur. 2 və 5 var yəni yalnız. O zaman 16 x 5-dən doğru cavab 80 olar. Yəni onda C variantı olmuş olacaqdır. Amma diqqətinizi nəyə çəkmək istəyirəm uşaqlar? Düzgün kəsr deyəndə bunun içərisində 240-da 240-ın özü getməməlidir. Axı burada ictar olunanların içərisində 240 da 240 da var və bir onluq kəsr kimi götürürük onu Ona görə də əslində biz 80-dən hər zaman 1 çıxmalıyıq. Niyə? Çünki düzgün kəsr deyir. Baxın, birbaşa 80 götürsəniz səhv edəcəksiniz. Ona görə də cavabınız 80 yox, 79 olacaq. Təkcərləyirəm. Ona görə bir çıxırıq ki, 240 da 240-ın özü ixtisar gedən bir kəsirdir və bölünən tam qiymət aldığımız birə bərabər olan bir kəsirdir. Amma biz bunu götürə bilmərik, çünki bizə düzgün kəsr deyir. Ona görə də hər altdığımız qiymətdən bir vahid aşağı götürürük. Doğru cavab olur D variantı. Və 11 nömrəli tapşırığa baxacam sizlərlə birlikdə. Deməli, an bərabərdir n kvadratı - 8n + 21. Ardıcıllığının ən kiçik həddini tapın. Bu hardasa ən böyük-ən kiçik qiymət düsturunu xatırladır mənə. O zaman mən n - 4-ün tam kvadratı kimi tam kvadrat ayıraram. + 5 qalar a n bərabərdir. Bax bu şəkildə bir ifadə almış oluram. Bizə deyir ki, artıcılığın ən kiçik həddini tapın. İndi. Əgər biz burada baxın n-ə 4 verə, n-ə 0 verə bilmərik. Yəni ağlımızdan o qiymət keçməsin. Amma bu ifadənin ən kiçik qiymət ala bilməsi üçün n-ə 4 verməliyik. Yəni kvadratı yoxa çıxartmalıyıq. Sanki a4-ü tapırıq. a4 bərabərdir. Bu gedəcək 0-a cavab 5 olmuş olacaq. Təkrarlayıram uşaqlar. Bu ifadənin ən kiçik qiymətini tapmaq üçün tam kvadrat ayırıram. Plus +5 qalır. Baxıram ki, n-in yerinə 4 qoysam, a4, yəni 4-cü həddə bizim ən kiçik həddin ə, qiyməti 5-ə bərabər olacaq. Doğru cavab olacaqdır B variantı. 12 nömrəli tapşırığa baxmaq istəyirəm. Düzgün çoxbucaqlının bir təpəsindən 6 diaqonal çıxar. Bir təpədən çıxan diaqonalların sayı düsturu necə idi? n - 3 şəklində. Dəyilənə görə 6 diaqonal çıxır, deməli 6-ya bərabər edəcəm. Onda belə çıxır ki, n = 9-dur. Dəyilənə görə baxın n-i 9 aldıq. Yəni bu bir 9 bucaqlıdır. Bunun 9 tərəfi var. Və bizədir perimetri, yəni 9 dənə a bərabərdir 72-yə. Burdan a = 8 tapmış oluram. Elə bizdən də tərəfi soruşurdu. Təkrarlayıram uşaqlar. Bir təpədən çıxan diaqonal sayını bərabər edirəm 6-ya. Tapıram ki, sən demə bu n bucaqlı, 9 bucaqlı imiş və biz bilirik ki, n 9dursa, deməli bunun 9 da tərəfi var. Və 9 tərəfi varsa, perimetri 9-dur. 9a bərabərdir 72-dən. Doğru, cavabı 8 tapdıq. 13-də bərabər yanlıq düzbucaqlı üçbucağın hipotenuzu. Gəlin bir dənə bərabər yanlıq düzbucaqlı üçbucaq təsvir etməyə çalışaq. Daha sonra bura bir düzbucaqlı işarəsi qoyaq. Bərabər yanlıq deyə 45 45 yazaq. Hipotenuz 24 kök 2-dir. Nə demişdik? Demişdik ki, əgər katetlərə a desək, bərabər yanla düzbucaqlı üçbucaqda hipotenus katetin kök 2 mislidir. Yəni 24 kök 2. Əslində a-nın katetin kök 2 mislidir. A-ların gedər, deməli 2-lərin gedər deməli a 24 yemir. Əgər a 24-dürsə, bizə deyir bu düzbucaqlı üçbucağın sahəsini tap. S = katetlər hasilinin yarısı a b böl 2 düsturundan yola çıxsam, katetin hər ikisi də 24-dür. Yəni 24 * 24 / 2. 576-nın yarısı. Doğru cavab olacaqdı 288. Yəni 288. Bu 2 variantda düşüb, həm C-də, həm də D-də. Yəqin ki 2 variantdan birini veribdir cavabda. 14 nömrəli tapşırıqda baxın hər ikisində eyni cavabda ona görə ikisini də götürə bilərsiniz. 14-ə baxıram. Deyir ki Mərkəzi M(-2; 3) nöqtəsində olan, A(4; 11) nöqtəsindən keçən bir çəvri var. Uşaqlar, fərz eləyək ki, bizim bir dənə çəvrəmiz var. Bu çevrənin mərkəzi mənfi -2; 3 nöqtəsindədir. Baxın burdadır. Belə bir dənə çevrəmiz olsun bizim. Yenə yəni səlqəstiyə görə üzürlüyəsin və deyilənə görə bu çevrə 4də 11 nöqtəsindən keçir. Fərz edək ki, bax bura da elə 4də 11 nöqtəsidir. Yəni ixtiyarı yazdım ə, nöqtəni. Birsə nə demək istəyirəm? Bu mərkəzi burada olan çevrənin burdan keçməsi o deməkdir ki, bu iki nöqtə arasındakı, baxın, -2 3 nöqtəsi ilə 4 11 nöqtəsi arasındakı məsafə bizə radiusu verəcək təkrarlayıram uşaqlar. Mərkəzi qoyuram bura. M(-2; 3) nöqtəsi. Daha sonra A nöqtəsini də qoyuram deyək ki buralara bir yerə. A nöqtəsi (4; 11) nöqtəsi. Mərkəzi M-də olan bir dənə çevrə çəksəm və bu çevrəni A-dan keçirsəm ki çox səliqəsiz oldu. Səliqəsliyə görə aha. Bu şəkildə. Yəni bu mərkəzin burda Çevrənin buradan keçməsi o deməkdir ki, bu iki nöqtə arasındakı məsafədən eri tam. O zaman R er beraber iki nöqtə arasındakı məsafiyə görə kök altında 4 minus mənfi 2 kvadratı olar plus 11 3ün 3-ün kvadratı. Yəni R er nəyə bərabərdir? 100-ə e bərabərdir. İndi uşaqlar, mərkəz burdadsa, o zaman ümumi şəkildə x - 2-dən qarşıda mənfi var, + 2-nin kvadratı, y - 3-ün kvadratı = radiusu da 100 verilibdir. Baxaq görək harda var belə bir cavab? Doğru cavab olacaqdır C variantı. 15-ə baxırıq dostlar. Satıcı əlindəki malın 40%-ni 50% gəlirlə. Baxın, birinci. Malın 40% demək onun 0.4 hissəsi demək və bunu əgər 50% gəlirlə satıbsa. Normalda mal 100% olur. 50% gəlirlə satmaq 150%ə satmaq deməkdir. Plus, indi dostlar, malın 0.4-ünü satdısa, yerdə hansı hissəsi qaldı? 0.6-sı. Ancaq qalanını 25% zərərlə satacaq. Normalda mal 100%dir. Biz 25% zərər edəndə, deməli qalanını da 75%ə satacaq. O zaman ümumilikdə bizim qiymətimiz burdan 60%, burdan da 45% gələcək. Əgər bunları cəmləsək 105% eləyəcək. Malın normal qiyməti 100%dir, amma biz 105%-ə satmışıq. Deməli 5% gəlir götürmüşük. Doğru cavab olacaqdır 15-də C variantı. Keçid almasızam 16-ya. Deməli, z1 = a + bi kompleks ədədinin ən kiçik müsbət arqumenti. Dostlar, ən kiçik müsbət arqument tanqens alfa = b/a şəklində tapılır. Baxın, b deyim i idi, yəni sinusdu, a deyim kosinusdu. Axı biz bilirdik ki, xəyali hissə sinus deməyidi, həqiqi hissə cosinus deməy idi. Ona görə tangens alfa bərabərdir b böl a şəklində yazdım və dəylənə görə argument tangens pi bölək 3-ə bərabərdir. Onda belə çıxır ki b bölək a bərabərdir tangens 60 dərəcədə kök3 alır. Bunu bir kənarda qeyd etdim. Daha sonra deyir ki z2 bərabərdir. b + kök3 a i. Gəl indi bunun da tangensini tapaq argument olaraq. O zaman tangens beta bərabərdir kök3 a bölək b-yə, yəni sin bölək kosa. İndi nə edəcəyik, dostlar? Baxın, b bölək a-nın qiyməti kök3-dürsə, a bölək b-nin qiyməti 1 bölək kök3-dür. Çünki bizim əlimizdə a bölək b var. O zaman tangens beta bərabərdir kök3 vuraq a bölək b-nin əvəzinə də 1 bölək kök3 yazaramsa. Köküklərimiz gedəndə əlimizdə yalnız 1 qalır. Yaxşı. Tangens beta əgər 1dirsə, tangens 1-in nə də alır? Təbii ki, pi bölək 4 də, yəni 45 dərəcədə. O zaman doğru cavabımız 45 dərəcə olacaq. 17 nömrəli tapşırığa baxmaq istəyirəm. Deməli, kombinizon 0-dan 0-a 1 deməkdir. Kombinizon n-dən n+1 n-1-ə. Yəni n faktorial bölək n-n-1 faktorial. Bir də vuraq n - 1 faktorialın özü olsun. Bərabərdir. Keçirəm bunu hesablamaxa. n faktorial bölək n - 2 faktorial bir də n - n - 2 faktorial şəklində. İndi nə edirəm? Burdan 1 + Bunu açsam əgər n-lər gedəcək. Burada sadəcə 1 bir qalacaq. Biri yazmağın mənası yoxdur. Onsuz da 1dir. n faktorial bölək n-1 faktorial islah gedər və burada yalnız n qalar. O zaman burdan n gəldik. Bərabərdir. İndi. Diqqət eləsəniz açanda m-lər gedir, yalnız 2 qalır. Olsun, 2 vuraq. Burada isə n-2 faktorialdır. Dostlar, biz m-i n-2-yə qədər atsaq n-1 n-2 faktorialda dayanır. Ona görə dayanıram ki, bu m - 2 ilə m - 2 getsin. Deməli surətdə yalnız m * m - 1 qalmış olur. İndi baxın bu iki ifadəni aldıq. Gəlin məxrəci qarşıya vuraq. 2 + 2n = m² - m şəklində bir ifadə. Bizə deyir nəyi tap? m² - 2n, yaxşı. Gəlin 2-ni ataq bu tərəfə, m-i də ataq bu tərəfə. 2 topla m = m² - 2n. -ə. Baxın, gətirib burada yerinə qoyacağıq. O zaman sürətdəki m kvadratı - 2n-in əvəzinə birbaşa 2 topla m yazıram. Bax bunu yazıram. Məxrəzdə isə m topla 2-nin özü vardı zətfən. E toplanların yerin dəyişməcə dəyişməz, deməli doğru cavabımız 1 olmuş olacaq. Və keçid almaq istəyirəm növbəti tapşırığa. Yəni 18 nömrəli tapşırığa. Nə verilibdi bizə? Deyilənə görə f(x) = log(9a - a^2 - 7x) funksiyası artan funksiyadır. Dostlar, biz gözəl bilirdik ki, o zaman artan funksiya olurdu ki, loqaritmanın indeksi 1-dən böyük olsun. O zaman 9a - a^2 - 7 > 1-dən. a^2 - 9a + 8 işarəni dəyişdirib < 0-dan. Buradan vuruqlara ayırsam a - 8 a - 1 < 0-dan. 1 8 daxil deyil aralığa. Baraqdakı ədədlərin sayını tapanda 8 - 1 əlavə olaraq 1 də çıxırdıq. O zaman doğru cavabımız 6 olacaq 18-də. Və baxmaq istəyirəm nəyə? Baxmaq istəyirəm 19 nömrəli tapşırığa. Gəlin baxaq, maraqlı bir sualdır. Logarifma 2 əsasdan x + logarifma 4 əsasdan kök altında x plus yenə logarifma 16 əsasdan 4-cü dərəcədən x və s. bərabər 8-ə. Nəymə yarad dostlar? Bax bu gördüyünüz x var a. Bunu logarifma 2 əsasdan x üstü 1 yazaram. Logarifma 4-ün əvəzinə mən nə yazacağam? Burada 4 əsasdır. 2 üstü 2-də 1-i qaşıya atacağam. Eyni zamanda bax bu gördüyünüz kök altında x-in də əvəzinə x üstdə 1/2 yazacam. Plus. Yenə loqarifman 2 üstdə 16-nın əvəzinə 4 var, 4-də biri qaşıya atdım x üstü baxın burada da dərəcədə 1/4 -də var. Plus və s. bərabər 8-ə. İndi ehtiyatlı olaq, dostlar. Yenə loqarifma 2 əsasdan x üstü 1 üstə gələk. 1/2 qarşıya gəlsə. 1/4 loqarifma 2 əsasdan x üstə gələk. Yenə bu 1/4 baxın bura qarşıya gəlsə vurma olacaq. 16-da 1 loqarifma 2 əsasdan x. Plus və s. bərabər 8-ə. Əgər diqqət eləyirsinizsə, hər bir ifadənin içərisində, hər bir həddin içərisində loqarifma 2 əsasdan x var və onu çıxardıram mötərizə xaricinə. O zaman əlimizdə nə qalır? Baxın, bunu bütöv götürsəm, sadəcə 1. Bunu götürdüm, qalda 1/4. Bunu götürdüm, 1/16. Plus və s. bərabər 8-ə. Hə, dostlar. Paq bu bizə sonsuz azalan həndəsi silsilələri xatırladır. Necə idi cəm düsturu? SN = B1 / 1 - Q. Yəni silsilə vurğu görünür ki, hər dəfə 1/4 -də olaraq azalır. Bu da bərabər olar 4/3-ə. O zaman biz gördüyünüz bu ifadədə bunu silərik. Əvəzinə loqarifm əsasından x vuraq, nə aldıq? 3/4. Bərabər nə var qarşıda? 8 var. Və salam dostlar. Logarifma 2 əsasdan x * 4 = Məxrəc qarşıdakı ədədə vurulsa. 3 * vur 8 = 24. Hər tərəfi 4-ə böl 6. Aldın ki logarifma k əsasdan x = 6-ya. Bəs bunu necə həll edirdik? 2 gəlir, olur x = 256. 256 nə demək idi? Deyəsən 64 demək idi. 20 nömrəli tapşırığa baxmağı istəyirəm dostlar. Deməli burda nə deyir bizə? Kök altında 2x - 3 kiçikdir 5-dən. 1-ci şərt. Kök altı cüt dərəcədən mənfi ola bilməz. 1-ci bu şərti qoyacağıq. O zaman x ≥ 3/2-dən, yəni 1.5-dən. Bu şərti qoyduq. Daha sonra hər tərəfi kvadratla yüksəldəcəyik. 2x - 3 < 25-dən. 2x < 28-dən, x < 14-dır. Aldım ki x 1.5-dən böyük bərabərdir ki, amma bizə tam qiymət deyir. Yəni onsuz 1.5 olmayacaq. 14 isə daxil deyil. Onda bu aralıqdakı tam ala biləcəyi qiymət 2-dən başlayacaq tam sözünə görə, yəni kəsr ola bilməz, 1.5 ola bilməz. 13-də də bitəcək daxildir. Nə. İndi bizə nə deyir dostlar? Gəlin görək bu aralıqda neçə ədəd var? 11 ədəd var. Yəni 13 - 2-dən dolayı bu aralıqda dedik ki 11 dənə ədəd var. Ümidvaram ki düz hesabladım. Əgər bu aralıqda 11 dənə ədəd varsa və təsadüfən seçilmiş 2 ədədin, hə, bunu belə yazmayaq. Qon 2 dənə ədəd var bu aralıqda. Cəmi 12 dənə ədəd var. Biz nə edəcəyik? Bunla 2 ədəd seçəcəyik. Amma seçdiyimiz 2 ədəd 3-ün bölünəni olmalıdır. Bu aralıqda 3-ün bölünənləri nədir? 3, 6, 12, 15. Ha, 15 olmaz, heç bir aralığa daxil deyil. Bir də 9 unutduq arada. Və salam. 4 dənə. Ya da elə birbaşa 12-i 4-ə də bölüb, belə 3-ə də bölüb 4 dənəni birbaşa tapa bilərsiniz. Deməli, bu ədədlər 3-ün bölünənidir. Yaxşı. Cəmi 12 dənə ədəd var. Biz bu ədəddən neçəsini seçməliyik? İkisini. Deməli, ümumi hal, ümumi hal. Kombinizon 12 dənədən ikisini seç. Əlverişli hal. Bizə lazımdır ki, bizə lazımdır ki. Seçəcəyimiz daşlar bax yalnız bu 4 daşın içərisindən olsun. Ədədin içərisindən olsun. Ağlım torbadakı daşa gəlib, o zaman kombinizon 4-dən 2-yə. Deməli, məxrəc kombin zon 12-dən 2-yə olacaq. Surət isə 4-dən 2-yə. Baxın, mən 2 daşı ümumi 12 daşın içərisindən seçəcəm. Ya da belə deyək, 2 ədədi ümumi 12 ədədinin içərisindən seçəcəm. Amma seçdiyim ədəd mütləq 3-ün bölünəni olmalıdır. Bax, həmin o 4 ədədin içərisindən. O zaman nəy niyəcək surət? 4 faktorial, belə 2 faktorial yenə ki faktorial. Məxrəc nə eləməyəcək? Deməli 12 * 11 * 2 faktorial eləyəc məxrəcinə. Bunlar gedər. E, Varam ki, sürətdə hansısa bir hesab səhvi etmədim. Kombinasiya 4 dənə 2-yə nə bərabər idi? Hə, səhv etdim. Çox-çox üzr istəyirəm uşaqlar dur indi istuno səf yazıram. Hə. Deməli 4-dən 2-yə nəyə bərabər idi? 4 faktorial bölünsün 4-minus 2-dən qalacaqdı 2, 2 faktorial. Mən faktorialı yazmamışdım ora. Desən yazmışdım axı. Yenə də 2 faktorial. Hə, ixtisarda səf eləmir. Bildim. Deməli kombinasiya 12-dən 2-yə nəyə bərabərdir? Bəs 12 faktorial açıq-açıq yazıram. 10 faktorial 2 faktorial. Birinci növbədən nə eləyəcəm? Baxın bu sürət deməkdir. Bu da məxrəc deməkdir. O zaman bunlar ixtisar gedər. Burada 12 vurax 11 qalar. Bununla da 2 ixtisar gedər. 6 vurax 11 qala. Yəni 66 qaldı. İndi gəlin sürətə keçək, sürəti hesablamğa. Sürətdəki 4 faktorial nə deməkdir? 4 3 2 1 deməkdir. Bir də sürətin məxrəcində var 2 vur 2, yəni 4. 4-lər getsə burada da 6 qalmış olacaq. Bu da 11-də 1 eləyəcək. Yəni qısası bu hissəni başa düşsüzsə bundan sonrası hesab işidir. Doğru cavab 11-də 1 alırıq. 20 nömrəli tapşırıqdır. Və 21-ə keçid etmək istəyirəm. Meynəyəcəm burda. Yenə 18-in əvəzinə ən sadə formadan gedəcəm. 18-in əvəzinə qaşıqlı sadə olsun deyə 2 vurax 9 yazaram. Üzərində 1,6. 8-in əvəzinə 2 üstü 3, 3 yazaram. Üzərində 0,2. Düşlük məxrəcə. 12-nin əvəzinə 3 vurax 4 yazaram. Üzərində 0,6. Yenə 9-un əvəzinə 3 üstü 2 0,8. Bildiyimiz sadəcə sadə vuruqlar şəklində yazsın. 2 üzərinə 1,6-nı ayırdım burda. Daha sonra 9-un əvəzinə baxın dostlar 3 üstü 2 yazıb bir də 1.6-ya vursam olacaq də necə 3 üzəri 3.2 olsun. Vuraq. Ni görə bu ona baxar 3-ü 2-yə vursam 2 üzəri 0.6. Düşəy məxrəcə. 3 üzəri 0.6. 4-ün əvəzinə 2 üstü 2 yazsaydım əgər olacaq də 2 üzəri 1.2 6-ya vıranda. Yenə 3 üzəri. Baxın 2-ni 0.8-ə vursam 1 tam 1.6 olmuş olacaq. İndi gəlin baxaq görək nə baş verəcək. Bəri başdan 3 üzəri 1.6 ilə 0.6-nı toplayanda nə eliyəcəyik? Eliyəcək 3 üzəri 2.2. Sürətdə olduğu kimi saxlayıram 3 üzəri 3.2 var, məxrəzdə isə 3 üzəri 2.2 var. Qols İndi gəlin ikiləri hesablayaq. 1.6 burada 0.6 burada. Eləyəcək 2 üzəri 2.2. Bölək. Düşdüyü məxrəcə 2 üzəri 1.2. Dostlar, bunlar gedəndə üstlər çıxılır, qalır 2 üzəri 1. Üstlər çıxılır, qalır 2 üzəri 1. Doğru cavab 6 olur, yəni 21-də. 22 nömrəli tapşırığa baxmaq istəyirəm. Bizə deyir ki, a - 3-ün kvadratı - a * (a - 6)-nı sadələşdir. Nəni edəcəksiz, dostlar? Bildiyiniz sadəcə kvadratı yüksəldəcəksiz, +9 - qarşıdakı mənfinin nəzərə almağı unutmayaq. a kvadratı + 6a, çünki bir mənfi də qarşıda var. Bunlar gedəcək bunlar. Gedəcək, əlimizdə yalnız 9 qalmış. Olacaq 22-dən. 23 nömrəli tapşırığa baxmaq istəyirəm. Verilənə görə y = kx + b düz xətti absis oxunu 3a 0 nöqtəsində kəsir. Bu o deməkdir ki, sən x gördüyün yerə 3 yaz, y gördüyün yerə 0 yaz. Gəlin yazaq. 0 = 3k + b-yə. Belə çıxır ki, b = -3k-dır. O zaman bizim düz xəttin ümumi bu tənliyini biz y = kx - b-nin əvəzinə 3k yazaraq tamamlayarıq. Daha sonra Bu düz xətt A(2;4) və B(-4;7) nöqtələrindən keçən düz xəttə perpendikulyardır. İndicə qeyd elədik. A(2;4) nöqtəsi var, bir də B(-4;7). Dostlar, gəlin bu iki nöqtədən keçən düz xəttin bucaq əmsalını tapaq. K = y2 - y1-dən 3 qalar. x2 - x1-dən -6 qalar. Bu da -1/2 edəcək. İndi Yaxşı, bu bizim düz xəttimizin biridir, amma deyilə nə görə bu düz xətlər perpendikulyardır? Biz birinin kəsrini bilirik, digərini bilmirik. İki düz xətt perpendikulyardsa, bucaq əmsalları hasilı mənfi 1-ə bərabərdir. Yəni bunun bucaq əmsalı mənfi 1/2 vuraq, bunun bucaq əmsalı k -1 olmalıdır. Niyə? Perpendikulyar şərtinə görə Onda burdan əgər k bərabər məxrəci qarşıya vursam 2. Deməli biz k-nın 2 olduğunu artıq bilirik. y = k-nın yerinə 2 yazacam. 2x - k-nın yerinə 2 yazacam 6. Deyək k topla b cəmin ta. K-miz 2-dir, b-miz də -6-dır. O da bərabərdir -4-ə. Baxın b buydu yerinə -6 dayanıb. Doğru cavab olacaqdı 23-də -4. 24 nömrəli tapşırığa baxmaq istəyirəm. Burda nə edərəm? Birinci növbədə baxın bu 1/2-ə görə kök altında x kvadratı -9-u rahatlıqla yaza bilərəm. Kiçikdir 4-dən. Şərt 1. Kök altı ifadə bax bu böyük bərabər olmalıdır 0-dan. x kvadratı böyük bərabər 9-un həlli. Demişdik ki, bunun kökü -3 3-dür, ancaq işarə böyüklük olanda köklərin çölünü götürəcəyik. Yəni mənfi sonsuzluq mənfi -3 3 müsbət sonsuzluq kimi. Bu bir kənarda dursun. Daha sonra ikinci Gəlin sağ və sol tərəfi kvadratı yüksəldək. x kvadratı - 9 < 16-dan. x kvadratı < 25-dən. Kiçikliyi olanda köklərin daxili -1 5. 5. Əla. Baxın, bir də bunu aldıq. Bu ikisinin kəsişməsini göstərməliyyə ədəd oxunda. Ədəd oxu çəkərəm mənfi 3-ü qeyd eləyirəm. Bir də baxın müsbət 3-ü. Mənfi 3-dən mənfi sonsuzluğa getmişdik. Müsbət 3-lə müsbət sonsuzluğa. Birinci ifadə hazır. İndi gəlin artıq ikincini burada qeyd eləyək. Mənfi 5 hardasa buralarda bir yerdədir. Müsbət 5 də buralarda üçün sağındadır. Mənfi 5-dən müsbət 5-ə getməliyik biz. O zaman bu şəkildə. Amma hər ikisinin kəsişdiyi yerə diqqətli olun. Mənfi 5-ə 3-ü alır daxil. 3 daxildir. Baxın bura. Yenə 3 daxil bu mənfi 2-də üzrə. 3 daxil 5-i almir. Baxın bir də buranı götürdük. Bu ikisini götürdük. Və bu aralıqda yerləşən həllər. Burda -4 və -3 var. 2 dənəsi burdadır. Burda isə 3 və 4-ün özü var. 2 dənəsi də burdadır. Cəmi 4 həll var. Yəqin bizdən həllərin sayını soruşur. Bəli. 25 nömrəli tapşırığa gəldik. Çıxdı uşaqlar. Nə deyir bizə? dir. A, B, C artan sırayla verilmiş ardıcıl güt ədədlərdir. O zaman mən dəqiq bilirəm ki, A-ya 2n, B-yə 2n + 2, C-yə isə 2n + 4 deyə bilərəm. ƏKO BC-dir. Olsun, ƏKO BC dediyinə görə birbaşa 2-ni ortaq vuruq çıxardıb belə yazacağam. Ümidvaram ki, qarışmayacaqsınız bu şəkildə. Sonra -2 vuraq əbob a b əbob a b dostlar ardıcıl gəlib ayılan b ardıcıl gələn bütün cüt ədədlər əbobları 2-nin özüdür məsəl üçün 4 6 6 8 niyəsi də bax bu düsturdadır baxın təsəvvür edin ki siz bunla buna əbob tapırsınız hər ikisindən də ikinin ortaq vuruğu kimi çıxartsanız əbob ikisində də ortaq olan demək gördüyünüz kimi bütün ardıcıl cüt ədədlərin əbobları 2-dir yazdım bax burada da əbob növəsini 2 yazdım düşəy məxrəcə Məxrəsdə əbob BCdir. Yəni yenə B ilə C ardıcıldı. Fərq etməz. Nə olsun 2n+2 dörddür. Ardıcıllıq cüt ədədlərdir. Deməli yenə əbobları 2dir. Üstə gələk. Əbob ABdir yenə. Baxın A ilə B ardıcıllıq gəlib, yenə də 2 əlavə edəcəyik. O zaman deyilənə görə 14-ə bərabərdir. Bu ikisinin əkob tapsam əgər. Birinci ikini ortaq vuruq kimi çıxardım. Daha sonra baxıram ki, n+1 n+2 ardıcıl ədədlər qalıb. Vuraq, 1, 2 vuraq n+1 n+2. Çünki ardıcıl ədədlər qarşılıqlı sadədir və onların əkobları elə özlərinin hasilı olacaq. Yaxşı. Minus gəldik burada da 4 vardı. Bərabər. Məxrəzdəki 4-ü qarşıdakı ədədə vursaq 50-6 alacağıq. 4-ü at qarşıya. n+1 n+2 = 60. Hər tərəfi 2-yə bölək n+1, n+2 = 30. Hansı ardıcıl ədədlərin hasilı 30 edir? Kvadrat diskriminanta getmək istəmirəm. 5-lə 6-nın. Deməli n+1 5-ə bərabərdir. Onda N n-in yerində 4 dayanırmış. Doğru cavab olacaqdır 4. Bizə nəyi soruşur? Biz hələ ki n-i tapdıq heç. A+B+C cəmini soruşur. Gəlin davamını gətirək o zaman. N 4düsə, əgər gətirib yerinə qoyuram. A = 2 dəfə 4-ün 8-ə. B = 2n + 2 10-a, C də ardıcıllıqla 12-dir. Deyir, bunların cəmini tap. 8 + 10 + 12-nin cəmi 30 olacaq. O zaman 25-də cavab 30 olacaq. Ümidvaram ki, sizlər üçün faydalı olacaq, dostlar. Növbəti dəfə inşallah mövzunu paylaşacağıq növbəti günlərdə. Sağ olun.